Xəbər verdiyimiz kimi Yevlaqda bugün toy olacaq qız gözəllik salonuna gedərkən yol nəqliyyat hadisəsi zamanı ölüb. Toyuna hazırlaşan qızın su kanalından çıxarılma anı sosial şəbəkələrdə paylaşılıb. Həmin görüntüləri təqdim edirik. Qeyd edək ki, Yevlaq rayonunun Səmədabad kəndi ərazisində Gəncə şəhər sakini Famil Qasımov idarə etdiyi BMW markalı avtomobili su kanalına aşırıb. Nəticədə Qasımov və sərnişini Nuranə Hüseynova ölüblər. Digər sərnişinlərdən Xəyalə Hüseynova xəstəxanaya yerləşdirilib, gəlinin əmisi qızı Günay Hüseynova dünyasını dəyişib. İlkin araşdırma zamanı qəzada ölənlərin hamısının suda boğulma nəticələrində vəfat etməsi müəyyən edilib. Onların meyitləri tibbi ekspertizaya aparılıb. Faktla bağlı araşdırmalara başlanılıb. Çok güzel orada, çok güzel.